Qarabağ uğrunda şəhid olmuşlar. Onların xatirəsi həmişə bizim ürəyimizdə yaşayacaq. Hiçbir zaman ana, asker anasısın, gözüne kurban. Başın dik dursun, gözlerin mağrur. De ki vatan sağ olsun, ta ki vatan sağ olsun. Aklında mı ana, derdin en büyük aşk vatandır. Derdin ki vatan çağırsa oğul, beni değil vatanın sesini dinle. Ölüm olsa bile gözünü kır. Ana, bilmem hatırında mı? Her cepheyi aradığında, her telefon açtığında vatan diye çağırırdı babam beni. Babam belki hiç bilmezdi. O her defa bana... Fransız bir şahit değil ama düşündük, yani şahit ailelerin hamısını ziyaret edildi ki biz necə bir xatirə formalaşdırabilecek vətənimizdə orada təzə sümrədə bir şey hədiyə formalaşdıraq. Azərbaycanın bütün xəritəsi, bütün xəritənin topraqların azərbaylanması uğrunda o insanlar, şahid qardaşlarımız, balalarımız, övladımız vətən uğrunda şəhid olublar və bütün şəhidləri də o cür kiçik bir xatirə bir veririk. Allah bütün şəhidlərin cahan timsalında hər günə rəhmət eləsin. Yerləri yenə də cənnət olsun. Sizlərə də, ataya, siz mənimə, anaya, ailəyə, bütün bu ailəyə səbir diləyirik. Səbir diləyirik hamıya. Yaxşı ki, Allah qala bu övlada bir belə deyək də yadigar bəxş edib yaşamağa dəyər. Övlad üçün, bala üçün bir zamanı mübarizə aparmışıq. Bu gün isə övladımızın övladı üçün, nəvəzimiz üçün mübarizə. Həyat budur. Biz həyatın bir hissəsiyik. Bir gün gəlir, bir gün gedər. Amma yenə də şükürlər olsun ki, qardaşımız necə deyərlər, əsl şəhidlik simasını qazanır və şəhidlik simasını o adı sahib olub. O da sayılə biləcək insanlardır. Rəqəmlə, adla deyilə biləcək insanlardır. Sizə, sizin timsalınız, bu ailəyə, bu ailəni, bütün yaxınlarına, hər günə. Sallallahu ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Ve huve hayrun nasirin ve muin. Evvelde Allah'a ant vere izzetine celalına Allah tamam şehitlerimizi rahmet eylesin. Amin. Allah müteal şehit ailelerine sabr inayet eylesin. Amin. Allah bütün Azerbaycan halkımıza səbr inayət eləsin. Amin. Bu günlərin və bundan öncə də, bundan əvvəllərdə bir xalq şəhid verirsə, deməli o xalq yaşayır. Şəhid vermək hər adama nəsib olmur, hər aliyə nəsib olmur. Hər atıya nəsib olmaz. Ola bilər bəziləri bunu təskinlik kimi anlayar ki, biz bugün nəyim yığışmışıq?
deyək ki, şəhid ailəsinə təskinlik eləyək. İslam nəzəriyyəsində və mənim öz şəxsi fikrimdə bu yalan söhbət deyil. Yəni, möhkəm məsələ deyil. Bədbəxt adama gedərlər, təskinlik verərlər. Bədbəxt adama gedərlər, təsəlliyyət eləyərlər. Şəhid ailələri çox xoşbəxt adamdırlar. Çünki şəhid ailələri evində elə bir insanları bəslədilər və onlar getdilər, Allaha yetişdilər və valideynlərini də Allaha yetişdirdilər. Ölməzliyə qədəm qoydular. Deyirsiniz ki, bunu hardan deyirsiniz, ölməzliyə qədəm qoydular? Çünki Quran deyir, bu mənim sözümdür ki, Allah mütəalın sözüdür. Allah mütəal deyir ki, demir ki, şəhidlərə ölü deməyin. Deyir, hətta zənn eləsiniz, günahkarsınız. Şəhidləri ölü zənn eləməyin. Şəhidlər yeganə zümrədirlər ki, mən bayaq da dedim o qəhrəman Ali Məqam qardaşımızın qəbri önündə, indi də burada təkrar edirlər. Şəhidlər yeganə zümrədirlər ki, öləndən sonra dünyaya bir də qayıtmaq istəyirlər. Hətta Allahın cəhənnəm ateşi o qədər şiddətli bir şeydir ki, insanı ora atanda deyər ki, Allah məni qaytar dünyaya gedim, bir də indi yaxşı adam olum gəlin. Allah deyir, qaytarıram. Cavabında deyir, Allah bir də ölümün şiddətini dadacam, deyəcək bəli, dedi, onda məni at cəhənnəmə yanım. Amma şəhidlərdə belə deyil. O şəhid yeganə zümrədir ki, orada olmağına baş baxmayaraq öz ailəsini idarə eləyə bilir. Bu biraz məntiqlə, fəlsəfiylə bizim ağıllarımızdan ali bir dənə zatdır. Şəhid yeganə zümrədir ki, Allah mütəal doğulduğu və öldüyü günə and içir Quran-ı Kərimdə. Şəhadət insanların fəth elə biləcəyi ən ali məqamdır. Siz təsəvvür edin, bir nəfərə Allah deyər ki, bu peyğəmbərdir. Ha? Quran nazil, kitab nazil eləyə buna. Bütün dünya bunun başında pərvanə ola dolana. Bu adamın nəyə ehtiyacı olar? Heç nəyə. Bu adamın nə istəyi ola bilər Allahdan? Heç nə. Hər şey bunundur da. Yer, göy, Süleyman peyğəmbərin həyatına baxsan, hər şey bunundur. Şah, padişah peyğəmbərlərdən olub. Amma ömrün son gündə əlin qaldırır Allah, Allah, mən dünyadan şəhid apar. Şəhidlikdə nəsə var? Biz anlamırıq. Çətindir biz üçün zaman itirmək, ha? Evlad itirmək, ailənin bir evladıdır. Bunlar hamısı məsələlərdir. Amma dünya üçün məsələdir. Allah üçün isə şəhidlik elə bir mərtəbədir ki, çox ali bir mərtəbədir. Ona hamı yetişə bilməz. Və şəhidlik yeganə libasdır ki, onu bir satan bilir, bir də alan bilir. Satan Allahdır, alan da şəhidin özüdür. Ona görə bugün biz şəhid şahı qardaşımızın anın mərasiminə gəlmişik. Bu mərasimin özündə iştirak eləmək belə böyük iftixardır, fəxirdir. Və bugün Elman müəllimin ocağındayıq. Və Elman müəllim Allah ömrünə, onun timsalında bütün şəhid atalarına Allah səbr inayət eləsin. Bir ömürdə bir evlat böyütdü. Evlat böyüdüb ki, o evlat ailəni, nəsili, nücəbanı yetişdirdi Allaha. Şəhidin ən balaca məqamına bax. Şəhidin ən xırda məqamı budur. Ən balaca məqamı budur. Şəhid, əvvəlin qanı şəhidin torpağa düşəndə Allah bütün günahlarını bağışlayar və Allah ona imtiyaz verər. 70 dənə qohumun, mən bugün, dünən axşam bir şəhid atasının çıxışına baxırdım, dedim mən ümidvaram və bütün şəhid atalarına üzümü tutub deyirəm ki, biz evladımızla cənnətdə görüşəcəyik. O günü gözləyirəm mən. Ha? Gör, şəhid evladları, şəhid atalarının başlarını həm bu dünyada insanlar yanında uca elədi, həm Allah yanında uca elədi. Belə evlad tərbiyə eləmək və belə evlad hər bir insana nəsib olmur. Bu evlad bir zaman bizim qız gəlinlərimiz erməni əsirliyində olanda şahlarımız balaca körpə qunda uşaq idilər, süd içirdilər.
Hemen süt içen uşaqlar bugün canavar oldular, ha? Şir oldular, aslan oldular. Bütün dünyaya Azerbaycan'ı tanıttılar, dünyaya. Azerbaycan kişisindeki, Azerbaycan erenindeki qeyrəti gösterdiler nədir? Bir daha başa saldılar ki, bizim torpağımıza el uzadanın elin kəsəri, dil uzadanın da dilin kəsəri, hələ qanları ilə bunu elədilər. Ona görə Allah müteal bu qardaşımızın timsalında bütün şəhidlərə rəhmət eləsin. Allah Tevarek ve Teala onun evladın yerin gönafatından hifz eləsin. Yani bizim de boynumuzda həqdir ki, biz həqiqətən də şəhid ailələrinin qeydinə qalaq, şəhid ailəsinin qeydinə qalmaq bir işdir. Başqa işçat lazımdır. Sadəcə şəhid ailəsinə ehtiram lazımdır ki, onların nümayəndələrinin biri behiştədir. İnşallah bir neçə ayə Qur'an-ı Kerimdən tilavət olunsun. Şəhidlərimizin də ruhu şad olsun. Allah Tebarek ve Teala bir daha düşmənə fürsət verməsin inşallah. Allah Tebarek ve Teala bir daha şəhid xəbərin bizim qulağımıza gətirməsin inşallah. Allah Azərbaycanın xarici, daxili, hər kəs fitnət öyrətmək istəyir. Allah fitnələrin öz başında saxlasın inşallah. Allah bütün şəhidlərimizə rəhmət eləsin, salavat zikr eləyə. Allah rəhmət eləsin. Allah səhər rəhmət eləsin.